Şübhəsiz ki, mənim də müəyyən bir çabalarım olacaqdır. Çox sağ olun. Həmin dostların, mən burada adlarını sıxlamaqda çətinlik çəkirəm. Həmin dostların azadlığa qovuşması üçün görüşündən sonra hüquqsuz olaraq əlindən gələn edəcəyim ki, onlar da ailələrinə cəmiyyətə qovuşurlar. Təşəkkür edirəm. Sizə ilk dəfə xəbəri kim verdi azadlığa çıxmağınızla bağlı? Əfnə bağlı? Vəkilim Bəhruz Bayramov. Təşəkkür edirəm. Əhv ərzəsi ilə müraciət etməli işləm ki, yəni bunu gözləyəm. Nədənsə qərar verildi, bugün isə buradayıq, adıq. Bundan sonra fəaliyyətinizi hər hansı bir siyasi partiyada davam etdirmək fikriniz varmı? Hesab edirəm ki, Azərbaycanda mövcud olan problemləri ifadə etmək üçün məsuliyyətli vətəndaş olmaq kifayət edir. Vacib deyildir ki, hər hansı bir siyasi təşkilatda təmsil olunmaq. Müəyyən bir təşkilatı hüquqlu forma düşünüb seçəcəyik və bu, xüsusilə Azərbaycan xalqına, cəmiyyətə öz fayda və xeyri ilə fərqlənəcəkdir. Çox sağ olun, təşəkkür edirəm. Girov kimi saxlanılan dostlarımız qalır. Mənim bundan sonraki fəaliyyətim o dostların da azadlığa qovuşması üçün əlimdən gələn, gəlməyən işləri görmədən ibarət olacaq. Mənə dəstək verən bütün dostlara, Azərbaycan xalqına, vəkillərimə, media mənsublarına təşəkkür edirəm. Düşünürəm ki, bayramda çıxarılmış hüquqlarının müdafiə komitəsini doldurdum. 3 il öncə bayramda çıxarılmış qondarma ittiham hökmü bu gün belə deyək. Öz yerini haqlı qərara verdi və hesab edirəm ki, bu işdə mənə dəstək verən hüquqlar müdafiə komitəsi başda Elməz bəy olmaq şərti ilə onlara təşəkkürümü bildirirəm. Vəkillərimə, Bəhruz bəyə, Fariz bəyə, Yalçın bəyə təşəkkürümü bildirirəm. Bütövlükdə mənə kimlər ki dəstək verib, kimlər ki ürəyində dəstək verib, lakin çəkiniblər onları dilimdə ifadə etməyə, onlara təşəkkürümü bildirirəm. Və sonda təbii ki, mənə dəstək verməyən insanlara da öz təşəkkürümü bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var. Onlar aradan qaldırsın. Yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını qızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimcə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Bütün analara arz edirəm, heç bir ana mənim yaşadığımı yaşamasın. Və mən oğlumla fəxr edirəm, mənim inanım var idi, ümidim var idi. Çünki Allaha inanıram, böyük Allahıma ki, mənim oğlum ədalət naminə məhbus həyatı keçirmişdi və ədalət də bərqərar oldu, qalib gəldi. Mən bir söz deyim sizə. Rüfət öz məfkurəsində, öz təfəkküründə həmişə müstəqil olur və biz ona baskı etməmişik. Sadəcə anası, atası olaraq bəzi məsələləri, məsləhətlər verirdi. O yenə öz əqidəsində gedirdi. Lakin sonuncu dəfə bizi eşitdi. 184 vərəqdən ibarət gözəl bir əsəri var, birinci hissənin. Həqiqətən orada ciddi obrazlar yaradılıb. Bunu biz istəmirdik ki, nəşir olunsun. Rüfət də təkid edirdi. Sonda ümumi vəziyyəti nəzərə alıb, Rüfətə qarşı olan baskıları, işgəncələri nəzərə alıb və bunun təkrar olunmaması üçün anası bir yol seçdi və dedi, oğul, səni südümə ant verirəm, hələlik onun çapını dayandır və dedi, ana, o südün qarşısında mən təslim oldum. Çap eləmək niyyətiniz var mı yenə də? Rüfət deyək, çirək, şirək. Ana, Rüfət deyək. Rüfət deyək. Çəkəyim, çəkəyim. Oo. Çəkəyim. Çəkəyim. Sağ ol.
Bir dən bura baxarınız. Bugün mənim sevinç günümdür. 2-6 ay mənim oğlumu haqsız şəkildə həbsxanəyə göndərdilər. Bütün qanun pozuntuları ilə, prokurorluğun istintaqından tutmuş məhkəmə prosesinə qədər ədalətsizlik baş alıb getdi və sonda üzünə öyrədilmiş şahidləri qoyub 9 il həbs cəzası verdilər. Rüfət gözdü, Rüfət bu haqsızlığa qarşı mübarizə aparmaq üçün özünü səfərbər etdi. Biz çox narahat idik, mən də, atası da, ailəsi də. Amma buna baxmayaraq, yenə Rüfət üçün biz darıxırdıq. Oğlumu evdə qarşılamaqdan çox məmnun oldum mən, çox sevindim. Allah bütün məhbusların, günahsız məhbusların qapısını açsın. Şərlənib həbsxanaya göndərilən bütün insanlarımızı öz ailəsinə qovuşdursun. Bu qədər deyə bilərəm. Jurnalistlərə də xüsusi mən hörmət və etiramı bildirirəm ki, bu çətin günlərdə ictimaiyyət nümayəndələri ilə birlikdə, xalqla birlikdə bizim səsimizi cəmiyyətə çatdırmaqda əməklərini əsirgəmədilər. Çox sağ olun, çox var olun. Bu qədər mən söz deyə bilərəm. Mənim üçün bu gün təbii ki, xoş gündür, azadlığa qovuşdum. Amma eyni zamanda əhvalım heç də xoş deyil. Çünki həbsdə haqsız surətdə girov kimi saxlanılan dostlarımız qalır. Mənim bundan sonraki fəaliyyətim o dostların da azadlığa qovuşması üçün əlimdən gələn, gəlməyən işləri görmədən ibarət olacaq. Mənə dəstək verən bütün dostlara, Azərbaycan xalqına, vəkillərimə, media mənsublarına təşəkkür edirəm. Düşünürəm ki, bayramda çıxarılmış... Hüquqlarının müdafiə komitəsini də unutma. 3 il öncə bayramda çıxarılmış qondarma iddiamı hökmü bugün, belə deyək, öz yerini haqlı qərara verdi və hesab edirəm ki, bu işdə mənə dəstək verən Hüquqların Müdafiə Komitəsi, başda Elməniz bəy olmaq şərti ilə onlara təşəkkürümü bildirirəm. Vəkillərimə, Bəhruz bəyə, Fariz bəyə, Yalçın bəyə təşəkkürümü bildirirəm. Tövbədə mənə kimlər ki dəstək verib, kimlər ki ürəyində dəstək verib, lakin çəkiniblər onları dilimdə ifadə etməyə, onlara da təşəkkürümü bildirirəm. Və sonda təbii ki, mənə dəstək verməyən insanlara da öz təşəkkürümü bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var, onlar aradan qaldırılsın. Yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını qızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimsə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Ona görə də biz məhbus ailələrində hökm sürən o ağırlığı, çətinliyi dərk edirik. Mən buradan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə səslənirəm. Günahsız insanları o qapalı divarlar arasından çıxarsın və ailələrinə qovuşsun. Amin inşallah. Rüfət bəy, adətən siyasi məhbuslar azadlığa çıxanda dövlət televiziyaları yaxınlaşır həmin siyasi məhbuslara, azadlığa çıxanlara və onlardan təşəkkür gözləyir prezidentə. Sizə qarşı hər hansı belə bir təklif olundu mu? Yəni, siz azadlığa çıxanda qapıda. Tələsəkmə məhzənin qarşısında dövlət televiziyası yaxınlaşdı və mən bildirdim ki, sizə hər hansı bu məzmunda fikir söyləmək iqtidarında deyiləm, fikrində deyiləm daha doğrusu. Və bunu anlayışla qarşıladılar, çəkildilər kənara. Təqribən deyərdi, hansı televiziyaydı? Asla deyilir, səhv edilir.